Salam, hörmətli dinləyicilər. Bugün biz sizinlə menü pusk haqqında öyrənəcəyik. Klaviaturada menü pusk belə bir işarəli knopka var. İki tərəfdə alt yazılan knopkanın yanında olur. Və onu basanda açılır və yaxud da burada bir konsol düyməsi var. Orada menü pusk açılır. Gəlin birinci növbədə menü puskun nə olduğunu bilək. Bir bu hissədə fikir verin. Nedən dabavlinli? Yəni təzəlikcə əlavə olunanı göstərir. Just Exposure test işlettiğimiz programları göstərir burada. Bu biçimde ise alfa sırasıyla gördüğümüz programları göstərir. Burada yukarıda Android yazır. Yani Polzavatır iştirakçının adıdır. Gördüğünüz gibi fikir verir. Ola bilər ki, lap yukarıda da burada yazılır. Burada push Chromecast ki Android. Burada parametredir. Vuranda sol düyməsin gəlib çıxır. Bizim nastroykaya. Eləncə de burada hər hansı bir proqramın sol düyməsini vurduqda tutalım ki vurduq açır həmin proqramı. Bu isə söndürməkdir. Deməli bu knopka vurduqda burada verespeş rejim yatmaq rejimidir. Yəni kompüter təmiz sönmür. Sadəcə zərətqəni az aparır əgər notebook tutsa da. Və kompüter sönülür olan amma yanında saxlayır ki, səndən nə görülüb, yəni zərətqə yeyir, çox cüzi zərətqə. Zavişini robotu budur ki, yəni kompüteri söndürmə prezaqruska da prezaqruskadır. İndi isə bu hissəyə baxaq. Bu da sabitiyyət knopkası var. Burada nəsə axtarmaq lazım olduqda burada yazırıq, axtarıq və yaxud da razvliçeni otduq var burada. Birinci növbədə gəlin havada bu. Deməli, ingilisi göstərib. Sağ düyməni vuranda üstünə bura gətirəndə buradan seçə Jivi plitki. Dəqiqə. Hə, nədən almış? Jivi plitik olanda fikir verir. Bak burada belənsi kimi olub. Prilajen haqqında var və tərpəniş olur. Talım ki, burada prob eləyək. Görək burada Jivi'ydu. Burada bəs. Burada da Jivi'ydu. Çünki at kluçit verib. Burada ha. Atkuluçu bu da atkuluçu deləsə jivoy plitkan belənçi olacaq. Bunu isə patkuluçu deləsə kuluçu jivoy plitkanı belənçi olacaq. İndi havada nədənsə işləmədi. Biz menü pusk haqqında öyrəndik. Gələn videolarımızın birində biz menü puskun nastroykası haqqında öyrənəcəyik. Diqqətinizə görə çox sağ olun. Gələn videolara qədər like vurun, kanalımıza yazılın. Hələlik bölüşün videonu sosial şəbəkələrdə ki, çoxları baxıb öyrənə bilsin.